Rusiyanın Rezan vilayətinə pilotsuz uçuş aparatı ilə hücum olub. RTV xəbər verir ki, bu barədə TASS məlumat yayıb, hədəflərdən biri neft zavodu olub. Hazırda ərazidə yanğın başlayıb. Bildirilir ki, zavod 3 pua ilə vurulub. Rezan neft zavodunda baş verən yanğının sahəsi 100 kvadrat metrdir. Mənbələrin verdiyi məlumata görə, istilik dəyişdirici bloku yanır. Hadisə yerinə bir neçə yanğın söndürən briqadası cəlb olunub.